Kondisioner üzünə həsrət qalan sərnişinlər. Bəli, bu dəfə onlar haqqında danışacağıq. Daha doğrusu, sərnişinlərin hər gün çəkdikləri əziyyəti real olaraq sizə göstərəcəyi. Amma bu haqda birazdan. Hələlik avtobuslardakı hazırki vəziyyət barədə. İsti yay günlərində paytaxt Bakıda ictimai nəqliyyatdan istifadə edənlərin ən böyük dərdi havasızlıq və istidir. Amma təbii ki, Bakı dünyanın heç də ən isti şəhəri deyil. Oxşar və daha isti təbiəti olan bir sıra inkişaf etmiş dünya şəhərləri var ki, oralarda heç də belə problem yaşanmır. Nəinki avtobuslarda, hətta dayanacaqlarında belə kondisionerlərin çalışdığı Dubai şəhəri nümunəsi belə var. Amma bizdə Bakıda istifadədə olan bəzi avtobuslar hələ də kondisionerlə təmin olunmayıb. Balaca pəncərəli, müasir avtobusların quruluşu onların məhz kondisionerlə çalışmalı olduğunu göstərir. Belə olan halda biz nə görürük? İnsanlarımız avtobuslarda mənzil başına tər içində çatmalı olur. Halbuki isti havada sərin avtobusda yol getməyi kim istəməz ki? Temperatur 30 dərəcəni göstərir hal-hazırda və buna baxmayaraq İsti yay aylarında hələ də bəzi avtobuslarda kondisioner işləmir. Elə bu olduğum avtobusda da hal-hazırda kondisioner işləyə vəziyyətdə deyil və nəzərə alsaq ki, insanlar hələ də avtobuslarda maska taxmağa davam edirlər mövcud vəziyyətlə bağlı və belə olan halda isə ümumi sıxlığı da nəzərə alıb avtobuslarda kondisionerlərin işləməməsini nəzərə alsaq, sakinlərin ümumi vəziyyəti daha da çətinləşir. Hal-hazırda işləmir. Kondisioner işləməsi, hava çatmır. Hava çatmır. İsti olur, buğanaq olur. Bəli, oğlum. Kondisioner işləmir, insanlar da maskadan çoxsa mənim kimləri bronxdur. Nəfəs ala bilmirik də elə. Ona görə çətinlik çəkirik. O gün ürək sıxılma da oldu. Yəni kondisioner işləmədiyi üçün icazə vermirlər kondisioner işləmədiyinə. Ona görə də maskadayıq. Yəni ona görə də çox pis təsirlidir. Mənim qızımın ürəyi sıxıldı. İsti hava, sərnişin sıxlığı avtobusda sözün əsl mənasında nəfəs almağı belə çətinləşdirir. Bu vəziyyət isə sürücülərlə sərnişinlər arasında tez-tez mübahisəyə səbəb olur. Yay aylarında mövcud olan kondisioner problemi böyükdən kiçiyə hər kəsi dilə gətirir. Tərləyirik, make-up eləyirik, make-upumuz püskünə düşür, xanımıq biz. Yəni, bir türlü tərli, iyi qoxu yaranır, bunlar yaranır. Yəni, mənfi bir şeydir. Təbii ki, hava şəraitini də nəzərə almaqla kondisioneri yandırmalıdırlar. Ən azından bu, yəni verilən tələblərə uyğun olmalıdır. Çünki maska ilə həqiqətən də mümkün deyil və isti olur. Və belə şəraitdə də pandemiyanın tələblərini məcbur pozmalı oluruq. Qırılıb batırıq istənə, maşrutluq gir, kondisioneri heç birinin kondisioneri işləmir. Deyir, hələ qoşulmuyor. Avtobuslarda kondisionerlərin işləməməsinə, sərnişinlərin haqlı narazılığına avtobus sürücülərindən cavab almaq istədik. Müxtəlif bəhanələr gətirərək müsahibə verməkdən imtina etdilər. Hətta işimizi icra etdiyimiz halda bizi avtobusdan qovmağa belə cəhd göstərdilər. Kondisioner işləyir. İşləmir, hal-hazırda işləmir kondisioner. Hal-hazırda hava yaxşıdır. Hal-hazırda hava yaxşıdır. Qardaş, düşürsüz. Deyirəm, düşürsüz. Hal-hazırda avtobuslarda kondisionerlər işləmir. Yəni, bu altına deyə bilərsiniz. Avtobuslarda hökm sürən bu vəziyyət nə vaxta kimi davam edəcək? Elə bu suala cavab tapmaq üçün müraciət etdik Bakı Nəqliyyat Agentliyinə. Agentliyin mətbuat katibi Mayıs Ağayev mövcud problemə aydınlıq gətirdi. Qeyd etmək istərdim ki, son 5 il ərzində paytaxtımıza 968 ədəd müasir, orta və iri tutumlu sərnişin daşıma tələblərinə cavab verən avtobuslar gətirilib ki, bu avtobusların da hər birində havalandırma, sərinləndirmə və isitmə sistemləri mövcuddur. Paytaxt ərazisində fəaliyyət göstərən daşıyıcılara avtobuslarda sərinləndirmə və soyutma sistemlərinin işə salınması ilə bağlı göstəriş verilir və may ayının 26-sında da Bakı şəhəri üzrə müntəzəm sərnişin daşımalarla məşğul olan bütün daşıyıcılara, o cümlədən Bakubas MMC-yə də bununla bağlı tapşırıq verilmişdir və tapşırığa uyğun olaraq da artıq avtobuslarda sərinləndirmə, havalandırma və soyutma sistemləri işə salınmışdır. Bir neçə avtobusda sərinləndirmə sistemlərinin işləməsi ilə bağlı müəyyən texniki çatışmazlıqlar mövcuddur və artıq bütün daşıyıcılara, hansında ki onların balansında olan avtobusa da bu çatışmazlıq var, bütün daşıyıcılara bununla bağlı göstəriş verilmiş və belə deyək də, yay mövsümünün rəsmi başlayacağı günə qədər qısa bir vaxt ərzində bu çatışmazlığın aradan qaldırılması ilə bağlı tədbir görülməsi tapşırılıb. Yol hərəkəti qaydaları üzrə ekspert Elməddin Muradlı deyir ki, paytaxtda və digər şəhərlərdə hər il bu hallar yaşanır və sərnişinlərin narazılığına səbəb olur. Həmçinin Elməddin Muradlı bu problemin aradan qaldırılması üçün bir sıra təkliflər də irəli sürdü. Mən düşünürəm ki, nəqliyyat sahəsinə aid olan ictimai nəqliyyata nəzarət edən qurumlar bu sahədə daşıyıcı şirkətlərə sərbəstlik verməlidir və bununla əlavə müəyyən tövsiyələr verməlidirlər ki, hava şəraitindən asılı olaraq kondisionerlərin işə salınması təmin edilsin. Konkret vaxt qoymaq düzgün deyil.
anormal hava şəraiti hökm sürür. Yayda qış havası müşahidə olunur, qışda yay havası müşahidə olunur. O baxımdan burada konkret vaxt qoyulması düzgün deyil. Daşıcı şirkətlərə sərbəstlik vermək lazımdır və tövsiyə eləmək lazımdır ki, hava şəraitindən asılı olaraq isitmə və soyutma sistemini işə salsınlar. İnanaq ki, avtobuslardakı kondisioner problemi qısa zamanda öz həllini tapacaq. Əks təqdirdə qızmar yayın hələ qarşıda olduğunu nəzərə alsaq, sərnişinlərin çəkəcəyi əziyyəti təsəvvür etmək o qədər də çətin deyil.